Bərdə rayonunda ev şəraitində hazırlanan pomidor turşusundan zəhərlənən az yaşlı uşaq dünyasını dəyişib. Bir neçə gündür ki, ağır vəziyyətdə Bərdə mərkəzi rayon xəstəxanasının reanimasiya şöbəsində yerləşdirilən 5 yaşlı Cahid Məmmədovun həkimlər həyatını xilas edə bilməyib. Xəstəxanada olan 45 yaşlı Könül Məmmədova və 20 yaşlı Pərviz Məmmədovun vəziyyəti orta ahırdır. Digər 2 nəfər 25 yaşlı Cəmalə Məmmədova və 8 ailə qovladı Cihan Məmmədov evə buraxılıblar. Gedədəki hadisə 1 həftə əvvəl Bərdə rayonunun Xan Ərəb kəndində qeydə alınıb. Ev şəraitində konservləşdirilmiş pomidor turşusundan zəhərlənən Könül Məmmədova, qızı Cəmalə, oğlu Pərviz Məmmədov və nəvələri 5 yaşlı Cahid və 8 aylıq Cihan zəhərlənmə diaqnozu ilə Bərdə mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Gültəkinəliyeva, Şamxalcıy oğlu Loğman İsmailov, Dünya TV.